أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصر ومعين وصلى الله على سيدنا محمد وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين بحثimiz Kur'an-ı Kerim'in mübarek Yasin suresiydi. Keçən dəfə surənin oxunuşunun savabı, fəziləti və ümumi bu surənin məqsədi, hədəfi barəsində danışdıq və bir də surənin əsas adı və birinci ayəsi olan Yasin kəlməsi haqqında məlumat verdik və bu sualla cavablandırdıq ki, bütün müsəlman dünyasında ki, bu hədis var, Yasin surəsi Quranın qəlbidir, qəlbdən məqsəd nədir? İzah verdik. İnşallah bu günləri Surənin bir neçə ayəsini, təqribən 4 ayəsini qardaşların diqqətinə çatdıracaq. Bismillahirrahmanirrahim. Yasin vəl-Qur'anil Hakim innaka laminal mursalin ala siratin mustaqim tanzilal azizir rahim. Yasin, keçən dəfə buna izah verdik. Ey peyğəmbər, yəni xitab sanki belədir. Bu hikmətli Qur'ana and olsun ki, şübhəsiz sən peyğəmbərlərdənsən. Sən düzgün olan bir yoldasan. Bu qüdrətli və mehriban Allah tərəfindən nazil edilmiş bir kitabdır. Bizim bugünkü ayələrimiz bunun barəsindədir. Nə üçün and içilmişdir? İndi onu bizə izah edəcək. Peyğəmbər, and olsun Qurana, sən peyğəmbərsən bir, iki, düzgün yoldasan. Adətən bir insan ki, bir işin ardıca gedir, o yolda zəhmət çəkir. Və bu işlərin ən başlıcası insanların əqidəsi ilə bağlıdır. Əqidə məsələsi çox ağır məsələdir. Peyğəmbər ki, insanları düzgün yola hidayət edirdi, onların fikrin, düşüncəsini dəyişmək istəyirdi. Və bu zamanda insanların fikrin dəyişmək çox çətinliklə başa gəlir. Bir insanı sən düzgün yola gətirəsən, hövsələ lazımdır, dözmək lazımdır. Hələ bu nədir? Bir var sənin fikri qəbul eləməsin, deyirlər, sən sehirkarsan, sən nauz billah dəlisən, Quranda ayələr bir peyğəmbərə. Sən yolu azmısan, peyğəmbərin haqqında şər, böhtan, iftira yağdırırlar. Quran-ı Kərimdə də Allah Tala öz peyğəmbərinə ürək dirək verir. Bəzən hətta lazım gəlsə, peyğəmbərinə hörmətlə adlar qoyaraq onlardan biri Yasin, sonra and içir Allah Taala. Deyir ki, həqiqətən sən peyğəmbərsən və sən düzgün yoldasan. Bu peyğəmbərə ürək dirək verməkdir. İkinci məsələ bundan ibarətdir ki, ümumiyyətlə Quranda and içmək nə üçündür? And içməkdə çox məqsəd var. Amma bunların arasında əsas ikidir. Allahın and içməyə ehtiyacı yoxdur. Bir, and içmək deyilən sözün təkid ilə olduğunu göstərir. Bir nəfər deyir ki, bu iş belədir. Qarşı tərəfi inandırmaqdan ötürü deyir ki, and olsun, and olsun bu belədir. Qarşı tərəfi başa salmaqdan ötürü, daha da çox inandırsın, mövzuya təkid eləsin. İki, əleykəssalam, and içmək onsundur ki, Allah nəyə and içirsə Quranda, onun nəyin göstərir? Əzəmətin, hörmətin göstərir. Məsələn üçün, biz bundan qabaq demişik, Allah Tala Quran kəmdə and içir. Vattini və zeytun, meyvə. And olsun zeytuna, and olsun əncirə. Maraqlıdır. Bəzən bir şəhərə and içir. Müxtəlif andlar var Quranda. İndi bizim bugünkü Yasin sürəsində Allah Tala and içir nəyə? Qurana. Qurana and içirsə, siz baxın, Quran bizim müqəddəs yerimiz olmalıdır. Bu həm də cavabdır ki, mən bəzi məzəhəblərə ki, deyirlər, Qurana and içmək olmaz. Deyirlər, ancaq Allaha and içmək olar. Siz deyirsiniz, and olsun imamlara. Həzrət Əliyə and olsun. Qurana-ı Kərimə and olsun. Deyirlər, qardaş, siz Quranı çox bilirsiniz, yoxsa bu Quranın nazirlərini Allah sizdən yaxşı bilir də. Allah Quranda özü bu Qurana and içir. Allah Quran kəmdə Peyğəmbərin mübarək canını and içir. Allah Quranda bir şəhərə and içib. Allah Quranda bir meyvəyə, zeytuna, əncirə and içib. Allah Quranda günəşə and içib. Allah Quranda aya and içib.
Bəli. Göyə yerə and içib. Sübh çağı azan vaxtı olan o namazın vaxtını Allah and içib. Bəzən zamana, bəzən məkana, bəzən bir meyvəyə, bəzən bir şəhərə, peyğəmbərin də canına. Deməli, bu and onu göstərir ki, o and içilən şey nədir? Müqəddəs. Misal vurum, söhbətimi keçim yastaqdasına. Sən birin inandıranda, məsələn, qardaşlı inandıra nə deyərsən? Deyərsən, atanın canına and olsun. Atan əzizdir axı. Sən qardaşlı inandı deyərsən ki, qələmə and olsun. Onun üçün əziz nədir? Atadır, anadır. Hansı şey hörmətlidir? Allah ona misir. İndi peyğəmbərin peyğəmbərliyində şəkk ediblər. Peyğəmbərin gətirdiyi Quranda şəkk ediblər. Peyğəmbərin tutduğu yolda peyğəmbərə danlayırlar. Allah deyir, and olsun Qurana sən düzgün yoldasan. Bu, onu andın mənasıydı. Bismillahirrahmanirrahim. Yasin. Dedik ki, ya hərfi nidadır. Elə Azərbaycanca bəzən ya deyirlər, yaxud da ey deyirlər. Sin kəlməsində insan deyiblər. Yaxud da ki, başqa məna deyilir, ən məşhuri Quran kəriminin ayəsinə əsasən və İmam Sadiq əleyhissalamın buyurduğuna əsasən, bu sindən məqsəd Peyğəmbərdir. Quranda Peyğəmbərin bir neçə adı var, biri də Yasindir ki, sin Peyğəmbərin adlarındandır. Dəlili də İmam Sadiq əleyhissalam nə deyirdi? Rəsul Mursəl, and olsun bu Qurana ki, şübhəsiz sən Allahın Peyğəmbərlərindənsən. İmam Sadiq deyir, baba, innəkə ləminəl mursəlin. Bax, bu ayənin özünü İmam Sadiq deyir ki, elə, ey sin, and içirəm Qurana, sən peyğəmbərlərdənsən. Deməli, sindən məqsəd kimdir? Bizim peyğəmbərimizdir. Bu daha məşhurdur, hədis də varımızdır. Bunun haqqında da çox danışmıyor. Amma keçək burada görək, başqa nə mövzular var. Birinci budur. Allah and içir ki, bu hikmətli Qurana and olsun. Qur'anın sifətini nə gətirir? Hikmət. İndi bu Qurana ki biz and içirik, bu elə belə deyil, əbəs yerə deyil. Bu Quran adlı kitab deyil, roman kitabı deyil, bu hikmətli kitabdır. Hikmət kəlməsi ərəb kəlməsidir. Azərbaycanda işlənir. Bunu iki cür məna eləmək olar. Hikmət, möhkəm, həkəmə, eyni sözdəndir. Yaxud da hikmət, o söz ki, onun qabağında başqa söz deyilmir, hikmətli söz idi də. Azərbaycan laf sadəsi aforizm. Atalar məsəli. Bunun sözünün qabağında söz deyən yoxdur. Və doğrudan da belədir ya. Doğrudan da belədir. Quran-ı kərimdə bir yox, iki yox, bir neçə ayədə Quran bütün bəşəriyyəti çağırır. Bütün bəşəriyyəti. Kimin gücü çatır, Quran kimi ayə gətirsin, söz gətirsin. İllər keçir, əsrlər keçir, heç kəs bu Quranın qabağında bir kitab gətirə bilmir. Və yeganə kitabdır ki, siz bir dənə müsəlman alimin tapın, İncili tərifləsin. Tövratı tərifləsin, zəburu tərifləsin. Yeganə kitabdır ki, bütün başqa dinlər, başqa məzhəblər, təriqətlər hamısı Qur'anı tərifləyirlər. Xristiyan alimidir, Avropada məşhur filan kəs, yahudi, siyahı, kitab çap olunub. Kitabın adı belədir, Qur'an haqqında Avropalıların sözləri, qərb alimlərin fikirləri, and içirlər. Hətta biri bir dən kitab yazıb, kitabı yazmamışdan qabaq özü deyib. Mən bu kitabı ona yazdım, araşdırdım, əvvəl Tövratı oxudum, sonra İncili oxudum. Sonra Qur'anı oxudum. Gördüm, bunlar hamısı ki, biz Allahın kitabıyıq. Allahın kitabı yerinə nədir? Qur'andır. İl və il də Qur'andan hikmətlər çıxır. İmamlarımız Qur'anı bənzədiblər günəşə. Günəşin şüası ki, dayanmır. İllər keçdi, günəş köynəlir. Günəş 100 il bundan qabaq da fayda verdi, il də verir. İmamlarımız bilir ki, Qur'anın misalı günəş kimidir. İllər ötsə də, zaman keçsə də, əsr keçsə də, necə günəşdən zamanat fayda aparır, Qur'andan da zamanat fayda aparır. Hətta vəziyyət o qədər dərinləşib, o qədər çətinləşib ki, biz müsəlmanlar bu Qurana əməlləmirik. Həzrət Əli əleyhissalam dünyasını dəyişəndə, vəfat eləyəndə, son anda bir neçə mühüm vəsiyyəti var. Ölən çağında insan ən əsas sözün deyir. Balalarım, Həsən və Hüseyn, müsəlmanlar, möminlər, onun biri budur. Bir var deyədi, Qurana əməl eləyin deyib. Qurana əldən buraxmayın deyib. Cümləyə bax. Nabada başqaları, qeyri-müsəlmanlar, Qurana əməl eləmək sizdən qabağa keçə. Sual. Avropalı məndən Qurana əməl nə eləcək? Namaz çox qılacaq. Quran deyib, namaz qıl. Həzrətə namaz ayəsini demək istəyir. Həzrətə ki, Nabada bir gün gələ, qeyri-müsəlmanlar bu Qurana sizdən yaxşı əməl eləyə. Sual. Yəni, Avropalılar, xristiyan bizdən çox namaz qılacaqlar. Biz namaz qılmırlar. Bizdən çox məsə gedəcəklər. Bizdən çox sinə vuracaqlar.
Bizden çok mersi edeceğiz. Neydir? Kur'an anca namaz demir. Kur'an anca sana oruç demir. Kur'an-ı Kerim'in dünyayla bağlı, teknikayla bağlı, ilimle, terakkiyle, edeble, ahlakla, birliğiyle, vahdetle, bu mövzularda olan ayetleri bugün görürsen ki gayrimüslimler buna amel edirler. Ama çok təəssüf olsun ki bizler amel eləmirik. Ama şükür Allah'a günden güne ümidi varam ki zamanlarımızın arasında xüsusilə Kur'an mədəniyyəti artır və Kur'an'a olan hörmət biraz da günden güne çoxalır. Biri budur. Bu hikmətli Kur'an'a and olsun ki şübhəsiz sən Allah'ın peyğəmbərlərindənsən. Ərəbcə qardaşımız daha yazmayıb, daha Yasin'i bilirsiniz. Baxın, Yasin vəl Qur'an il həkim sonra deyir nədir? İnnəkə ləminəl mursəlin. Peyğəmbər kəlməsi bizdə hamısı ilə peyğəmbər gedir. Amma ərəbcə peyğəmbərə Qur'an'da da 200 işlənib. Bir var deyirlər rəsul ki ləminəl mursəlin. Mursəl rəsulun nəyi deyib? Cəmidir. Bir yanda var peyğəmbərə nə deyirlər? Nəbi. Nəbi. Məsələn üçün, peyğəmbərin Mədinədə olan məscidin adı nədir? Məscidün Nəbi. Peyğəmbər məscidi. Nəbi ilə rəsulun fərqi nədir? Burada Allah təala buyurur ki, şübhəsiz, and olsun Qurana, şübhəsiz sən Allahın Allah peyğəmbərlərindənsən. Allah təala yer üzərinə ümumi nümayəndə peyğəmbər bizim dindən sadə düşür. Peyğəmbər 120 4000 dənə göndərib. Bunların arasında 313-ü nədir? Əhsən, mürsəldir. Yəni rəsuldur. Və bu mürsəllərin də sonuncusu bizim peyğəmbərdir. Fərq nədir? Nəbi kəlməsinin mənası xəbər gətirəndir. Rəsul kəlməsinin mənası elçi deməkdir. Nəbi mələki eşidir, amma mələki görmür. Amma rəsul həm mələyi eşidir, həm də mələyi görür. Bu qədər sizə kifayətdir. Şübhəsiz sən Allah peyğəmbərlərindənsən. Yəni sənin peyğəmbərliyin nəbi səviyyəsində deyil ha. Hansısa səs eşidəsən Allahdan bir məlumat alasan. Sənin dəyərin o qədər sənə Cəbrail mələyi də görürsən. Allah birbaşa mələklərin arasında 4 mələk üstün mələkdir. Bu 4 mələyin də içərisində Cəbrail mələk xüsusi işi nədir? Allahla peyğəmbərlər arasında vasitə. Əzrail ölüm, Mikailin öz funksiyası var, İsrafilin də ki, bilirsiniz, şeypur çalmaq və qiyamətin baş verib bərpa olması. Sən o peyğəmbərlərdənsən. İndi Quran bunu deyir bizə, başqa ayədə Quran deyir ki, Xatəmül Ənbiya, peyğəmbərlərin sonuncusu və hədisləri də ümumi toplasaq bir yerə, bu nəticə əldə edir ki, bütün insanların ən üstünü peyğəmbərlərdir, peyğəmbərlərin də arasında ən üstünü mürsəllərdir. Mürsəllərin də hamısının üstünü kimdir? Bizim peyğəmbərdir. Son peyğəmbərdir, ən üstün peyğəmbərdir. Nəinki bütün bəşəriyyətin, bütün peyğəmbərlərin tacıdır, şahıdır. Bu da bir mövzu. Bayaqları birini dedim. Allah Teala burada bizə deyir ki, mən peyğəmbərimi belə müdafiə edirəm. Kim peyğəmbərimə töhmət atırsa, şər atırsa, sən peyğəmbər deyilsən, mən özüm Allah, necə deyirlər, sadə deyilən suyu, onu özüm müdafiə edirəm. Bu hikmətli Qurana and olsun ki, şübhəsiz sən Allahın peyğəmbərlərindənsən. Bu bizə bir dərs verir, alimlər buyurur. Kim haqdırsa, Allah necə müdafiə edəcəkmi, biz deyərək o adamı müdafiə edək. Bu günləri biri haqq sözü deyir. İndi qabaqda Yasin sürəsində gələcək. Gəlib haqq sözü deyir. Deyirlər, ona qulaq asma, o işləyir, filan yerə işləyir. Sərf eləmir axı. Biri də gəlib haqqı orada deyir. Onu deyirsən, o özü şübhəli adamdır. Belə-belə adlar qoyurlar. Dəli də deyirlər. İndi peyğəmbərin önündə dəli, şair, kahin, sehirkar. Amma bizim vəzifəmiz həmin vaxtı nə eləməkdir? Müdafiə eləməkdir. Allah peyğəmbəri müdafiə eləyibsə, bugün kim peyğəmbərin funksiyasını, kim peyğəmbərin missiyasını yerinə yetirirsə, bizim də borcumuz o adamı müdafiə eləməkdir. İndi qabaqda görəcəksiniz. Hətta lazım gəlsə bu yolda canın vermək lazımdır ki, qabaqda bir şəhid adı çəkiləcək Yasin surəsində bu yolda canın verdi. Elə bir şey gördü ki, sonra deyir ki, kaş cəmat biləydi ki, peyğəmbərləri müdafiə eləməyin savabı nədir? Belə vəziyyət. Sonra, şübhəsiz sən Allahın peyğəmbərlərindənsən. Allah burada peyğəmbərləri cəm gətirdi. Deyə bilərdi, şübhəsiz sən Allahın peyğəmbəri sən. Amma Allah deyir, sən şübhəsiz Allahın peyğəmbərlərindənsən, cəm gətirdi. Niyə cəm gətirdi?
Alimler burada onu öyle cəm gətirdi ki, Allah Teala burada cəm gətirməklə peyğəmbərə bunu dedi ki, səndən qabaq da peyğəmbər olub, onlara da əzab əziyyət ediblər, onlara da böhtan atıblar, onlara töhmət vurublar. Onlar necə dözdüyü kimi sən də döz. Bir ruhiyyə verməkdir. Daha nədir? Peyğəmbər, narahat olma. Düzgün olan bir yoldasan. Yolun düzdür. Və bu Qur'an ki deyirlər, özündən gətirmişsən, bu qüdrətli və mehriban Allah tərəfindən nazil edilmiş bir kitabdır. Allah təala belə deyə bilərdi. Peyğəmbər, narahat olma. And olsun Qurana, sən peyğəmbərsən. Düzgün yoldasan. Üç, bu kitabda kim tərəfindəndir? Allah tərəfindəndir. Allah demədi. Dedi iki dənə. Bu Qur'an bir qüdrətli olan, bir də mehriban olan Allah tərəfindən gəlmişdir. Allah öz adından qabaq iki dənə nə dedi? Sifət dedi. Bu Qur'anı göndərən iki dənə sifəti var. Bir qüdrəti var, bir də nəyi var? Mehribansızı. Alimlər deyir, Allah niyə bu iki sifətini dedi? Qur'anın qabağında cəmat iki cürdür. Onlar ki, Qur'anı qəbullənmirlər. Onlar ki, Qur'anın qabağında durmaq istəyirlər. Onlar ki, Peyğəmbər edilər, nəuz billə, sənin öz sözündür. Qüdrətli olan Allah onların qabağında duracaq. Qüdrət güc Allahdadır və onlara deyir, bayaq dedim. Demirsən peyğəmbərin sözüdür. Sən də peyğəmbərsən. Sən də peyğəmbər kimi insansan. Gət o aya. Bu Qurana təhdid deyir. Bir başa deyir. Bunu gedin xristiyanlara deyin. Qorxmayın, ateistlərə deyin. Ay ateist. Sənin bir Leninin, Marksın, kimin var bir dənə kitab qoysun ki 14 əsr yaşasın. Cəmat ona əməl eləsin. Quran üstə canın verirlər. Biri Qur'anı təhqir edir, 10 dənə şahid verir. Niyə cəmat Qur'ana belə inanır? Niyə cəmat Qur'ana belə bağlıdır? Var belə bir sin kitabı? Yaşı bu qədər olsun, milyarddan çox insan onu özünə müqəddəs kitab bilsin. Bütün müsəlmanların müqəddəs kitabı nədir? Qur'an. Valla siz namaz qılanları mən də möminləri demirəm. Valla xalqımız hamı Qur'ana hörmət edir. Bəlkə belə deyil. Namaz qılmayanı da. Haradandır bu məhəbbət bu Qur'ana? Bu elə belə kitab deyil. Qüdrətli olan Allah Qur'anı inkar eləyənə deyir ki, sən də gücün çatır bu Qur'an kimi bir kitab, gətir. Gücün çatmayacaq, bil, bu Qur'anın qabağında duran özü əziləcək. İki, ya da o adam Qur'anı deyir ki, əstəxfirullah, mən Qur'anı inkar eləmirəm. Mən Qur'anın qabağında nə edirəm? Baş ayıram. Onda Allah deyir, narahat. Sənə deyir, mehriban. Azizil Rahim. Aziz, yəni qüdrətli. Kim Qur'anın qabağında durarsa, qüdrətimizi görəcək. Kim Qur'anın qabağında təvazukarlıq eləyib əylərsə, ona bizim nəyimiz var? Mehribansılığımız var, rəhmətimiz var, məhəbbətimiz var. Biraz da onu biz artıracağıq. Alimlər arasında bir mövzu var. O da bundan ibarətdir. Bir cəmiyyətin, bir xalqın düzgün yola çatmasından ötürü nə lazımdır? Bax, bu günlərə dünyanın özündə bir dəstəsidir ki, sosializm yaxşıdır. Bir dəstəsiz ki, kapitalizm yaxşıdır. Son vaxtda deyilən cümlələr, demokratiya, ondan sonra gələn liberal demokratiya, hərə bir dənə zamanı bir yol dəvət edir. Düzgün yolu necə seçin olar? Allah bir peyğəmbər, sən nədəsən? Düzgün yoldasan. Gündəli namazda Allahdan 17 dəfə əgər hər namazda həmdə oxusu, hər rikətdə. Nə istəyir Allahdan? İhdinə sıratəl müstəqim. Burada deyir, Yasin vəl Qur'anil həkim and olsun bu Qur'an-ı kərimə innəkə ləminəl mürsəlin sən peyqəmbərlərdənsən sonra ələ sıratin müstəqim. Peyqəmbər sən düzgün yola. Bu sıratı müstəqim nədir? Gündə namazda deyir ilahi məni sıratı müstəqimə düzgün yola hidayət elə. Bunun mənası nədir? Bu, o düşünmək lazımdır. Fikirləşmək lazımdır. Alimlər deyirlər ki, cəmiyyəti düzgün yola, saadətə, xoşbəxtliyə aparmaqdan ötürü 3 dənə əsas şərt var. Buna diqqətlə qulaq asın, faydası var. 1. Hədəf müqəddəs olmalıdır. Qarşıda olan hədəf düzgün olmalıdır. Mən niyə yaşayıram həyatda? Yaxşı yiyib içmək üçün. Boş şeydir, yiyib iç, sonra get. Mən niyə yaşayıram həyatda? Yaxşı ev tikmək üçün. Bir dənə yaxşı imarət tik, villa tik, qoy get. Mən niyə yaşayıram həyatda? Üzr istəyirəm, şəhvətimi doydurmaq üçün. Heyvanlar səndən yaxşı doydurur özün. Xoruzun həyatda əlində neçədən toyuğu var? Sən hələ birin. Sən niyə yaşayırsan həyatda? Güclü, qollu, qüvvətli olmaq üçün. 40 yaşdan sonra bədən sönür. Belin büküləcək, dişin töküləcək. Bir gün qəbirsanlıqda bu bədəni çürüyəcək. 2.
Kim bir yola zamanı davet etse, onu göstermek için bu yolun axırı hara? Çatır başa belə deyil. Yolun axırı olmalı diye yok. Birinci hədəf lazımdır. Hədəf mənə hara gedirəm, mənə hara aparırsan. Hətta, ən ağır ki ölümdür. İnsanlar ölümə gedəndə, baxın, hətta ateistlər, Allahı inkar edənlər, o adam ki əsgər geçsin, vuruşsun, torpağın işğaldan az, ona nə deyirlər? Vətən uğrunda. Başka sözü yoxdur axı. Ne desin buna? Din deyir ki, öldün, bunu bilginən. Ahirət səni qabağda gözlür, yol ala bitmir. Qabağda nə var? Əbədi? Hayat var. Həm maddi, həm mənəvi. Təkcə iyi bitmək yox. Beşdə hər ikisindən var. Bu nə desin? Bu deyir, ümumiyyətlə var. Beş ki, onu yaradan Allahdır, Allah yoxdur. Nə deməlidir? Deməli ki, vətənə xatir. Allah'a xatir deyə bilmir axı. Birinci, insanları aparanda nə lazımdır o? Yolu düzgün cəmata göstərir. Peyğəmbər, sən düzgün yoldasan. İki, o yola aparan kitab olmalıdır, qanun. Hara getsən? Bakıya. Məqsədin, bəli, Bakıya çatarsan. Məqsədini düzgün seçmişsən. Universitet Bakıda yerləşir, orada oxumaq istəyirsən. Amma haradan gelmək istəyirsən? O yolu sənə nə öyrədilməlidir? Onu bir qanun, bir kitab olmalıdır. Yolu sənə bildirməlidir. Bizim kitabımız nədir? Quran. Yolumuz düzgün yol. İhtinə sıratəl müstəqim. Əla sıratın müstəqim Yasin deyir. Düzgün yol. O yola bizi aparan qanun lazım deyə yox. O qanun nədir? Quran. Kimin gücü çatır gəlsin Quran deyir. Qardaşım, məzhəbindən, dinindən asılı. Gək Quranın qabağında söz dinəm də. Gətir söz dinəm. Bir elmi söz dinəm. Heç kəsin gücü çatmır bunu. Üçüncü nə lazımdır? Məqsədim aydın. Qanun da var. Ancaq mənə bir yana yaxşı rəhbər lazımdır. Mənim əlimdən tutsun, düzgün məqsədə aparsın. Peyğəmbər burada ehtiyac olur. Peyğəmbər lazımdır. İndi bu Peyğəmbərin özü düzgün seçilməlidir. Bugün azmanlı Peyğəmbəri iddiası eləyən var. Üzündə lezva ilə vurub, qalıb su taxıb demə Peyğəmbərə. O indi gördünüz. Anasını bastıranda üzr istəyir. Hələ perifola bükdü, salafana bükdü. Heyvanı necə bastırır, belə də bastırdı. Özünə Peyğəmbər deyən var. Bir, məqsəd yol düzgün olmalıdır. İki, bu yola aparan qanun kitab olmalıdır. Üç, bu qanunu düzgün icra edən bir kamil insan olmalıdır. Bugün bəşəriyyətin əsas problemi bu üçlənədir. Ya məqsədi düzgün seçmir. İki, məsəl üçün, bəzi müsəlman təriqətləri daha adlarını seçirik. Onların da hədəfi ahirətdir. Başa belə deyil. Onlar deyil, hədəf müqəddəsdir. Sonra o hədəfi aparan, bəli, Quran da qəbul edirlər. Amma rəhbəri özünə düzgün seçmirlər. Hələ ona görə də bizim dinimiz bizə deyir ki, o rəhbər ki siz seçirsiniz, Peyğəmbərin bizim dinimizdə bir neçə şərt olmalıdır. Deyirəm söhbətimə yekun vururam. Peyğəmbəri düzgün, doğru Peyğəmbər tanımağın yolu nədir bizim dinimizdə? Bir, o Peyğəmbər ki Peyğəmbəri iddiası edir, Peyğəmbərliyi iddiası eləməmişdən qabaq, onun bütün həyatı paç olmalıdır. Onun həyat qovluğu paç olmalıdır. Bizim Peyğəmbərimiz, Peyğəmbər seçildi, üzün tutdu cəmiyyətə nə dedi? İndiyə qədər məndən yalan eşitmişsiniz? Yox. İndiyə qədər mən sizdən birini aldatmışam? Yox. Sizin birinizin haqqına girmişəm? Yox. Sonra dedi ki, yaxşı siz deyin, siz mənə necə tanıyırsınız? İndi mən qutardım. Hamı bir ağızda dedi ki, biz səni pak, təmiz, düzgün insan kimi tanıyırıq. Hətta adından, ləqəblərdən biri nədir? Əmin. Kimin nə əmanət olub Peyğəmbərin yanına qoyardı? Bu xəyanət eləməz. O adam ki, deyir, mən rəhbərəm, bugün sizi öz ardımca aparmaq istəyirəm, onun keçmişi təmiz olmalıdır. Hələ ona görə deyir ki, Peyğəmbərlər məsum olmalıdır. Bu adam ki, onun keçmişi, o da indi bugün baxırsan, içib, çəkib, toyda oynayıb, min cür oyundan çıxıb, deyir, gəlin mənim dalına namaz bulun, mən sizi aparacaq inşallah. Hara aparırsın tamatı? Hələ Peyğəmbər də şərtdir. Sənin özündə şərt olmasa da biraz özüdür. Elə aparacaq, zaman damcı düşə bilsin. İki, o Peyğəmbərin özü nöqsanı, səhvi olmamalıdır. Bir adam ki, səhv eləyir, özü yolu düzgün edəmdir. Başqası düzgün yolunu apara bilər. Xeyr, Quran deyir ki, o özü düzgün olmalıdır. Hökmən. Üçüncüsü də möcüzə var və başqa dəlillər var ki, mən daha söhbətimi yekun vururam. Deməli, Quran bizə dedi ki, baxın, bu ayənin özündə sizə bir düzgün yol lazımdır. Peyğəmbər o düzgün yoldadır. Əla sıratin müstəqim. İki, o düzgün yola aparan qanun kitab olmalıdır. Vəl-Quranil həkim. Yasin, Vəl-Quranil həkim.
kitabın da var. Üç, o elinden tut düzgün yola aparan peygamber olmalıdır. İnneke leminel mursalin. Şüphesiz sen peygamberlerdensen, şimdi sol ona kadar peygamber yoktursa, peygamber gedende yine deyip. Yolu dedim size, menden sonra iki ağır emanet var. Bir Allah'ın kitabı kanun, iki bu kitabın kanunları icra eleyen Ahl-i Beyt imamları. Bunlar size aparacak. Allah'ın veriyor peygamber ve Ahl-i Beyt'in pervergarı bizleri Yasin suresinde olduğu için peygamberle bir yerde düzgün yolda karar verir. Amin.